Gəncədə 2 saylı Gəncə Asan Xidmət Mərkəzinin fəaliyyətə başlamasından 1 il ötür. Bununla bağlı süjeti təqdim edirik. Asan Xidmət Mərkəzinin işçilərinin sayı 40 nəfərdir ki, onlar da əsasən şəhid ailəsi üzvləri, qazilər və asan könüllülərindən təşkil olunub. Hər də olur olsun, asan xidmətdən çox Məmnun qalıram, çox razıyam. Uşaq üçün vəsiyyə çıxartdırdım, çox yaxşı, rahat, rahatlıqdır. Fəaliyyət göstərdiyi 1 il ərzində həmin mərkəzə 254 minlərdən çox vətəndaş müraciəti qeydə alınıb. Mərkəzdə müxtəlif dövlət orqanları, həmçinin özəl şirkət və müəssisələr tərəfindən 360-dan çox xidmət həyata keçirilir. Ümumilikdə hazırda mərkəzlərimizin sayı 24-dür. Daha 3 asan xidmət mərkəzi inşa olunur ölkə rəisinin üzrə. Mərkəz, Gəncə və Naftalan şəhərləri, Şəmkir, Gədəbəy, Göygöl, Qoranboy, Samux, Kəlbəcər və Xocalı rayonlarında qeydiyyatda olan 1 milyona yaxın vətəndaşla yanaşı, ölkə üzrə ərazi məhdudiyyəti olmadan bütün vətəndaşlara xidmət göstərir. Burda fəaliyyət operativlik, şəffaflıq, nəzakətlilik, məsuliyyət prinsiplərinə və vətəndaş rahatlığına hesablanıb. İlhan Məmmədov, Nüşəbə Hidayətqızı, Space Gəncə